Hər vaxtınız xeyirli uğurlu olsun. Xanımlar, ekrana yaxın oturun. Siz də bu cür spirallı saçlar istəyirsiniz, arzusunda olmuşsunuz, siz də mənim kimi. Ancaq edə bilməmişsiniz və yaxud da spirala zayıfqa eləməyə qorxmuşsunuz. Birdən yaraşar, yaraşmaz. İndi mən sizə bir üsul göstərəcəm. Deməli, bizə lazım olacaqdır trubka, sok trubkaları və xırda rezinlər. Bu trubkaların üzərinə saçlarımızı bu formada dolayıram. Ancaq bu, sizin məndə bir gün qaldı başımda. Heç bir narahatçılıq etmədi, başımı ağrıtmadı. Çox rahat, yumuşaq və onu da deyim, zayıfqadansa bu yaxşıdır. Bəlkə kiməsə yaraşmadı belə qıvrım saçlar, spirallı saçlar. Ona görə də belə üsuldan prob eləyib yoxlaya bilərsiniz. Həm də yəqin ki, kimsə mənim kimi arzusunda olubdur spirallı saçların. Budur, cəhd edin sizdə, görün sizdə necə alınacaqdır. Saçlarınıza heç bir narahatçılıq, nə yanmır, nə də ki, yəni bir sözlə heç bir narahatçılıq etmirlər, sadə üsuldur. Bu cür edib bir gün yatdım və səhəri günü açdım. Bu cür gözəl, spirallı saçlarım oldu. Əziz izləyicilərim, videomu bəyəndinizsə, like verməyi və abunə olmağı da unutmayın. Yeni videolarımı gözləyin. İzlədiyiniz üçün təşəkkür. Hələlik!